Elon Musk'ın kosmik şirkəti SpaceX'in dəyəri 74 milyard dollara çatıb. Bu barədə CNBC telekanalı məlumat yayıb. Məlumatda bildirilir ki, şirkət səhm satışından 850 milyon dollar əldə edib. Yaxın günlərdə SpaceX 6 milyard dollar həcmində sərmayə cəlb edə bilib. Qeyd edək ki, ötən ilin avqust ayı ilə müqayisədə kosmik şirkətin dəyəri 60% artıb. Həmin dövrdə SpaceX 46 milyard dollar səviyyəsində dəyərləndirilirdi. Xatırladaq ki, fevralın 16-sında şirkət orbitə 60 peki birdən buraxıb. Beləliklə də SpaceX'in orbitdəki peklərinin sayı 1100-ü keçib. Hazırda şirkətin təqdim etdiyi Starlink internet xidmətindən 10 mindən çox abunəçi istifadə edir.